Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gələn il yaşa göre orta aylık pensiyanın məbləği 455 manat olacak. Report haber verir ki, bu barədə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin video konferans formatında növbəti iclasında komitə sədri Musa Quliyev qeyd edib ki, Dövlət Sosial Müdafiə Fondunun 2023-cü il büdcəsi haqqında qanun layihəsinə əsasən növbəti ildə fondun həm gəlir, həm xərc hissəsi 6,3 milyard manat təşkil edəcək. Gələn il orta aylık pensiyanın məbləği 423 manat, yaşa görə pensiyanın məbləği 455 manat, əlilliyə görə pensiya 369 manat, ailə başçısını itirməyə görə pensiyanın məbləğinin isə 374 manat olacağı proqnozlaşdırılır.